Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, Təhsil Nazirliyi, Azərbaycan İdman Könüllüləri İctimai Birliyinin birgə təşkilatçılığı ilə Çempionumuz layihəsi çərçivəsində Sumqay şəhər 11 nömrəli tam orta məktəbdə şahmat üzrə 18 yaşadək qızlar arasında dünya birinciliyinin və 20 yaşadək qızlar arasında Avropa birinciliyinin qalibi beynəlxalq qrasmeyster Zeynəb Məmmədyarova ilə görüş keçirilib. Keçirilən tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Çıxış edən Sumqay şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Elgün Hümbətov bildirib ki, tədbirin keçirilməsində məqsəd gənclər arasında sağlam həyat tərzinin təbliği, yeni nəslin sağlamlığının qorunması, narkotik vasitələr və psixotrop maddələrdən istifadəyə qarşı mübarizəyə çağırış, hər bir yaş kateqoriyası üçün bədən tərbiyəsi və idmanın təbliği, uşaq, yeniyetmə və gənclərin cəmiyyətə sağlam inteqrasiyasıdır. Bütöv Azərbaycanın fonunda son illər özünü yeni inkişaf dövrünü yaşayan Sumqayıtın sosial-iqtisadi mənzərəsi və elmi-mədəni həyatı Azərbaycanın müasir nailiyyətlərini özündə dolğun təcəssüm etdirir. Sumqayıtda aparılan geniş miqyaslı abadlıq quruculuq işləri, həyata keçirilən infrastruktur layihələri, Prezident İlham Əliyevin Sumqayıtın inkişafına, çiçəklənməsinə göstərdiyi diqqətin, qayğının bariz nümunələrindəndir. Həmçinin hər cür şəraiti olan mövcud idman obyektləri, Olimpiya və Paralimpiya idman kompleksləri, yeniyetmə və gənclərin idmanla məşğul olmaları üçün geniş imkanlar yaradır. Çıxış edən 11 nömrəli tam orta məktəbin direktoru İlahə Həsənli təhsil müəssisəsinin uğurlarından danışıb və qeyd edib ki, məktəbdə bir çox idman yarışlarının qalibləri təhsil alır. Bildirilib ki, Azərbaycanda şahmatında qədim ənənəsi var. Hələ qədim və orta əsrlər dövründən geniş yayılan bu zəka oyunu zəngin tarixi ənənələri ilə xalqımızın mədəniyyətində özünə məxsus yer tutub. Daha sonra çıxış edən beynəlxalq qrasmeyster Zeynəb Məmmədyarova tədbirin təşkilatçılarına öz minnətdarlığını bildirib. Qeyd edib ki, şahmat beynin inkişafında mühüm rol oynayır, sağlam düşünməyə imkan verir. Diqqətə çatdıraq ki, Məmmədyarovlar ailəsi Azərbaycanda yeganə şahmat ailəsidir ki, 3 beynəlxalq qrasmeysterdən ibarətdir. Sonda şagirdləri maraqlandıran suallar cavablandırılıb. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.